Salam Meleç. Hakim abi. Demek evimiz Masazır kəsəbəsində 533 nömrəli avtobusun son dayanacağından 500 metr qabaqda, yəni 2 astronomi qabaqda yerləşir. Evin belə geniş həyəti var. Hətta 3 maşın sığacaq həyəti var. Deməli giririk evimizin. Bu koridordur. Koridordan kuxnamız. Evin kuxnasıdır. Burada evin yatağı otağı. Yatağı otağımız. Bura evin hamamıdır. Evin hamamı. Ve nihayet evimizin belə geniş qonaq otağı. Ev cüttaşla dikilib, kubikdən. Təmiz remontdur. Nəmişdi, başqa heç bir problemləri yoxdur. Evin belə uzaqdan görüntüsünü də çəkim. Ya əlavə ev alandan sonra ev alacaq müştəri, yəni burada görürsüz qapı çox böyükdür də, yəni həyəti çox böyükdür. Ən azı bir dənə böyük otaq əlavə tikmək olar. Belə təmiz buranı çatıb bir dənə əlavə bu ev kimi ev də tikmək olar. Yəni həyəti çox genişdir. Evin özü boyda da həyəti var demək olar ki. Ətrafı da evlərdir. Marşrut dayanacağına yaxın asfalt yolun yanında. Bütün ətrafı evlərdir.